Salam. Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bugün qaymaqlı tərəvəzli sup hazırlayıram. Onun üçün mənə lazımdır konservləşdirilmiş tərəvəz, kök, qaymaq, un, şühüd. Əvvəlcə kökü tiorkadan keçiririk. Üzərinə səpəcəyimiz şühüdü də xırda-xırda doğrayırıq. Bir dolu xörək qaşığı unu biraz yağda qovururuq. Bunu bir dəqiqə qovurduqdan sonra üzərinə soyuq su əlavə edirik. Unun üzərinə suyu tökdükdən sonra belə qarışdırırıq ki, unlar toplaşmasın. Qaynadıqdan sonra kökləri əlavə edirik. Kökləri tiorkadan keçirdiyimizə görə çox tez bişir. İndi isə bu bir ərzaqları əlavə edirik. Ərzaqlarımız bişmiş olduğuna görə onların hazır olmağı çox vaxt aparmır. 2 dəqiqə qaynatdıqdan sonra qaymağımızı əlavə edə bilərik. Qaymaqla bir yerdə 5 dəqiqə qaynadır, sonra isə şühüdünü əlavə edirik. Artıq şühüdümüzü əlavə edirik. Artıq supumuz hazırdır. Duzun üstünü əlavə edir. Bir dəqiqə qaynadır, götürürük. Supumuz hazırdır, nuş olsun.